sənətkar özünəməxsus cəhətləri ilə yaddaşlarda qalır. Bu mənada görkəmli opera müğənnisi, aktrisa Gülxar Həsənovanı da unudulmaz edən məlahətli səsi və peşəkarlığı idi. 10 dekabr sənətkarın doğum günüdür. Müğənni milli operalarımızda əsas rollarda çıxış edib. Amma iki obraz, Leyli və Ərəbzəngi, onun yaradıcılığında xüsusi yer tutur. 10 dekabr əməkdar artist Müxlis Cənizadənin xatirə günüdür. Sənətkar dövrünün teatr və kino aktyoru, təkrarsız bədii qirayət ustası, səhnə danışığı müəllimi, rejissor kimi tanınıb. Müxlis Cənizadə ömrünün sonuna dək pedaqoji fəaliyyətlə məşğul olub. Bəxtiyar, Bir Qalanın Sirri, Dəlikür, Əhməd Hardadı, Görüş, Sehirli Xalat, Ulduz, Yenilməz Batalyon filmlərində epizodik rollarda çəkilib. Klasik Rus ədəbiyyatının görkəmli nümayəndələrindən biri şair, yazıcı, publisist, marifçi Nikolay Nekrasovdur. 10 dekabr ədibin doğum günüdür. Yaradıcılığının erkən çağlarında romantik əhval-ruhiyyəli şeir və nəsr əsərləri yazıb. Arzular və Səslər adlı ilk şeirlər kitabı 1840-cı ildə işıq üzü görüb. Nikolay Nekrasovun Şaxta Çolğun, Qırmızı Burun, Rus Qadınları, Kəndli Uşaqları, Məhkəmə, Baba Poemaları, Aktyor, Ayovu, Lomonosovun gəncliyi pyesləri oxucular tərəfindən maraqla qarşılanıb, tənqidçilərin müsbət rəyini qazanıb. Onun əsərlərinin əksəriyyəti real həyat müşahidələrinə əsasən qələmə alınıb. Öz yaradıcılıq prinsipi haqqında belə deyib: Hər yazıçının özünə məxsusluğu var, mənimki reallıqdır.